Hazırda Yasamal rayonu Abdullah Şahı küçəsindəyik. Burada fərdi yaşayış evlərindən birində qaz sızması nəticəsində partlayış və daha sonra yanğın baş verib. Yanğın yerinə Dövlət Yanğınlar Mühafizə Xidmətinin hissələri cəlb olunub və yanğın söndürülür. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhərinin Yasamal rayonu Abdullah Şahı küçəsində yerləşən fərdi yaşayış evində partlayış baş verməsi barədə məlumat daxil olub. Məlumatla əlaqədar dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə və Xüsusi Riskli Xilas Etmə Xidmətlərinin qüvvələri cəlb olunub. Gördüyünüz kimi Abdullah Şahı 212 ünvanında qaz sızması nəticəsində partlayış baş vermiş. Partlayışın nəticəsində yanğın baş verib. Yanğın nəticəsində 90 kvadrat metr sahədə yanğın olmuşdur. İlkin ehtimala görə 2 nəfər xəsarət alıb. Biz yanğından mühafizə xidməti bölmələri çatana kimi aparılmışdır. Yanğın saat 14:09-da məlumat daxil olmuşdur. 14:13-də ilkin bizim bölmələrimiz çatmışdır. Yanğının çatma vaxtı 4 dəqiqə ərzində olmuşdur. Hal-hazırda yanğın söndürülüb. Yanğından digər evlər 1000 kvadrat metr sahədə bitki yerlər hamısı mühafizə olunmuşdur. Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən hadisə yerində zəruri təhlükəsizlik tədbirləri görülüb. Hazırda aidiyyəti qurumlar tərəfindən araşdırma aparılır. Orxan Aslan, Həzrət Bayramlı, APA TV.